xalqımız əzəl-əzəldən yaranlıq pərzəntlərdən süyünüb, ulanı arzulab, alim fazil pərzəntlərinin şəniyə mədiyə oxub gəgən. Hörmətlik mehmanlar, bizdən bugünkü bu ayəm bəzmimizgə Abdunum rayonumuzun iqtisadi və ictimai tərəqqiyatına ölçməz tökülərini qoşqan tökbükarlar və ilqar tıflarının vəkilləri mə alayda təkliflə qatmaşdı. Biz ayəm əhli namıdın balıq tökbükarlarımızğa ayəmlik salınınızı yollayınız. Həm də ulanın qurban heydini qızğın mübarəkləyiniz. Ayrılana mübarək olsun! Partiya 16-cı qurultaydan buyan, olubmu mərkəzinin Şincan xizməti söhbətçiliyinə icilğandan buyan, Abdunum rayon Şincanı pən texnik arqılıq gülləndiriş strategiyasını yolub qoyuşunu izçil birinci orolğa qoyub, yeniliq yaratışçan Şincan quruşdiki yetəkçi ideyanı oturtdurub qoydu. Şincanın xalqının tərəqqiyatı və əbədi əminlikini ilgir sürüşünüz şördə, Şincanı pən texnik arqılıq gülləndiriş və ixtisaslıqlı arqılıq qudrət tapqızış strategiyasını qətti təvrənmək yolub qoydu. Şincanın pən texnikada yeniliq yaratış iqtidarı və özünü özü tərəqqi qıldırış iqtidarını tirişib özdürdü. Bunun bilan Abdunum rayonumuzun yeniçi sanayatlaşış qadamını tezildirish, yuqori yeni texnikilik kasblarni tərəqqi qıldırish, bo'libmi dehqonchilik, chorvachilik, bog'vanchilik, mahmichilik qatorliq an'anaviy kasblarning pan texnikilik unumdorligini oshirib, dehqon chorvachilarning besh qadami tezildirdi. Abdunum rayon yana pan texnik xodimlarini tarbiyalash va yetishtirishga, bo'libmi uzun yil asos qatlamda ishlagan pan texnik xodimlarning unvon va ta'minotini amaliylashtirishga alohida ahamiyat berib, ularning ijodchanlik ro'yiga, shundaqla o'zini